Şərqin Böyük Fatihi, 2-ci Maqina oğlanı İskəndər ləqəblərini özünün haqqıyla dəlestirən Nadirşah. Bir çox insanın bildiyi kimi Nadirşah yaşadığı müddətdə böyük fətlər etmiş və özündən yüzlərlə il sonra da bəhs etdirə bilmişdir. Hamımızə məlumdur ki, Nadirşah böyük bir sərkərdə və siyasətçi olmuşdur. Bunu tarixdə hələ də aydınlıq gətirilə bilməyən dövlətçilik bacarığı ilə yaratdığı əzəmətli imperiya aydın sübut edir. Hər kəs xeyirətlə oxuduğu, öyrəndiyi Nadişah həyatındakı uğurların, qazandığı nailiyyətlərinin sadəcə bir gecədə məhbul olduğunu öyrənəndə bir qədər təəssübiz keçirir. İndiyə kimi bir çox kitablarda göstərilən Nadişahın şanlı həyatının uğurlarının bir də qaranlıq üzünü, yəni ikinci bir tərəfini necə aczancaqlı şəkildə boşa getdiyini işıqlandıran. Hər şey qaranlıq bir otaqda sona çatdı. Nadir şah 1689-cu ilin noyabrında, bəzi mənbələrdə bu tarix 1688-ci il kimi verilmişdir. Dərgəz mahalının Dəstgir kəndində köçəri maldarlığa məşğul olan bir ailədə dünyaya gəlmishdir. Nadir yaşadıldıqdan sonra Safəvi şahı Şah 2-ci də əmsib onun istedadını anlamış və onu öz yanında quluq etməyə götürmüşdür. Vaxt keçdikcə Nadirxan şahdan daha çox nüfuza sahib olmaya başladı. Şah Teması böldükdən sonra Nadir Xan yerinə hələ bəzi mənbələrdə 3, bəzilərində isə 8 illik olan Şah 3-cü Abbası gətirdi və dövlət idarəçiliyini öz əlinə aldı. 1736-cı ildə isə özünü şah elan edən Nadir Safavi xanadanın sona çatdığını və Əfşarlar imperiyasının qurulduğunu bütün dünyaya bəyan etdi. Təqribən 10 il müddətində demək olar ki, keçmiş səfəvi dövlətinin sərhədlərini bərpa edən Nadişa Hindistanı, Əfqanistanı, Türkmənistanı öz torpaqlarına qatdı. Eyni zamanda Azərbaycanı, İranı və indiki İrağı özü idarə edən Nadişa tarixin Əmir Teymuru və Makedoniyalı İskəndəri ilə öz arasında heç də fərq qoymurdu. Hər kəsin onu görəndə qorxu hissi keçirdiyi Nadişa öz əzəməti və ağlı ilə bir çox tarixi şəxsiyyət üstələyirdi. Lakin onun ölümü bütün Azərbaycanın, İranın, Hindistanın, Əfqanistanın tarixini əsaslı şəkildə dəyişdi. Əgər o ölməsə idi, bu gün fərqli bir dünyayla üz-üzə olardı. Bütün dünyanın taleyini həll edən o gecədə nələrin baş verdiyini bilmək istəyirsinizsə, bu videoya axıra kimi baxın. Mənbə. Nadirşah 1747-ci il iyunun 19-unda Qoçanın yarım fərsənkliyində olarkən təhlükə hiss etdi o ata minib Çalata getmək istəyən zaman gözətçiləri bundan doyuq düşdülər. Onlar şah bölgənini tərk edərsə ortaya çıxa biləcək təhlükələrdən danışdılar. Gözətçilərin "Biz şahın vəfalı və qullarıyıq. Onun düşmənləri ilə savaşmağa hazırıq. Bizdən kimsə tanrısını unudub şaha qarşı çıxmaz." sözlərinə xoşlanan Nadir bu sözlərdən sonra oranı tərk etmək xəyalından daşınara qal qalmağa qərar verdi. O həyatının təhlükədə olduğunu anlamışdı ancaq təhlükənin kimlər tərəfindən hazırlandığını bilmirdi. Bu sözləri tarixçi-araşdırmacı Güntay Gəncab qeyd edib. O bildirib ki, nadişahın öldürüldüyü gecə qada bu məlumat şahın həkimi Peri Bazinin məktublarında yer alıb. Saray adamları içərisində hər kəsdən daha çox narazı olan 2 nəfər var idi. Biri şahın şəxsi can güdənlərinin baş komandiri və qohumu olan Məhəmməd Qulxan, digəri şahın çadırlarının qorunmasında cavabdeh olan Salayxan. Nadir şah Salax xanından o qədər də şübhələnmirdi, çünki onun vəzifə səlahiyyətləri çərçivəsində ordu ilə əlaqədə ola biləcəyini düşünmürdü. Şah ən çox Məmməqul xanından çəkinirdi. Məmməqul xan güclü bədəni olan döyüşçü və çingavər idi. Döyüşü çox yaxşı bacarırdı. Ordu daxilində də Məmməqul xanın təsiri və etibarı çox yüksək idi. Buna görə şah ondan çox şübhələnir və onun başlacağı fitnənin qarşısını almağa çalışırdı. Nadir Çağın ordusunda 4000 əfqan və tükmən əskər var idi. Onlar şahə çox vəfalı idilər. Xüsusilə əfqanlar və tükmənlər farsların və qızılbaşların düşməni idi. Ayın 19-unda gecə vaxtı Nadir əfqan və tükmən sərtdallarını yanına çağırdı və onlara "Gözətçilərimdən və cangüdənlərimdən razı deyiləm. Mən sizə çox güvənirəm. Buna görə də sabah bütün farsları və qızılbaşları tutub zəncirləməyinizi istəyirəm. Müqamə göstərənlər isə dərhal öldürərsiniz." Man tam güvənimə sizə təhsiləcəyəm. dedi. Əfqanlar şahın bu qədər lütfündən və ona güvənməsindən şad oldular. Əfqan və Tükmən sərdarlar əskərlərini sabah üçün hazır vəziyyətə gətirdilər. Güntaq Gəncəb qeyd edib ki, şahın bu fərmanından düşmənlər də xəbər tutdu. Farslar və Qızılbaşlar bu xəbəri duyaraq hər yerdə cazısı olan Məhəmməd və Salah xana bu xəbəri çatdırdı. Bu iki sərdar da göz gizli şəkildə görüşüb sənəd imzaladılar. Onlar öldürməkdə qərarlı olduqları ortaq düşmənlərini Nadiri öldürmək üçün add istilər. Bu sənədi özlərinə yaxın olan 60 sərda ra da imzalatdılar. Bu sənədin onların həyatlarını qurtaracağını söyləyən xanlar, şah bu gecə öldürülməzsə sabah hamımızı öldürəcək dedilər bütün sərdarla sənədi imzaladılar. Müəyyən edilən saatda və yerdə, yəni gecə saat 2-i radələrində görüşməyə qərarlaşdırdılar. Bilmirəm, səbirsiz olduqları üçün ya da bəziləri özlərini göstərmək istədikləri üçünmü 15-16 nəfər hüsyançı müəyyən edilmiş vaxtdan əvvəl toplanmışdılar. Onlar qarşılarına kəsən bütün maneələri ortadan qaldıraraq bəxti dönmüş şahın yataq çadırına girdilər. Bağırtları şahı yuxudan oyatdı. Şah qorxu səssə kimdir? Mənim qılincim harada? deyə bağırdı. Bu bağırtılı sözləri eşitdikdən sonra isyancılar qorxub geri çəkildilər. Ancaq qısa vaxt sonra isyanı planlayan iki sardar buraya toplananları cürətləndirib hücum etməklərini istədi və çadıra girdilər. Nadir Hələə Abbasını geyinməmişdi. Əvvəlcə Məmmək Qulxan şaha bir qınz zərbəsi vurdu və onu devirdi. Sonra başqaları da şahı qınslamğa başladılar. Qan içində olan şah qalxmaq istəsə də bacarmadı. Məni niyə öldürürsünüz? Həyatımı bağışla. Hər şeyimi bağışlayıram sizə. Bu sözü tam olaraq bitirməmişdi Salahxan, qılıncıyla şahın başını kəsdilər. O kəsik başın Heratda olan Əli Xana aparılması üçün əskəri tapşırıq verdi. Həmin əskər də yolda öldürüldü və kəsik baş 3 həftə sonra Əli Xana çatdırıldı. Qeyd edək ki, Əfşarlar imperiyasının banisi Nadişa Azərbaycan tüklərindən olub. Tarixi alətlərinə görə bəzi tarixçilər onu Şərqin Napoleonu və 2-ci Makedoniyalı İskəndər adlandırıblar. Başqa bir mənbədə qeyd edilir ki, icra qəməri tarixi ilə 1160-cı il Cəmadü'l-Şani ayının 11-i axşamı, bazar ertəsi 1747-ci iyunun ayının 20-sində Xəbuşan yaxınlığındakı Fətabatda qurban düşərkədə Məhəmməd bəy Qacar İravani, Musa bəy Əmirli Əfşar, Qocabəy kəndli Əfşar, Salih Xan Qırqlının keşici başı Məhəmməd Qulxan Əfşarın və bir sıra digər keşicilərin dəstəyi ilə gecəyarı Nadişan çadırına daxil oldular. Nadirə həmin gecə arvadlarından Məhəmmədxan xanın qızı Starəni çadırında yatmışdı. Qatilçilər Nadirin hansı çadırda yatdığını öyrənib gözdənib oğdular və Starənin çadırına daxil oldular. Nadirin üzünü gördükdə isə qorxu onları elə vürdü ki, onlar qapıdan içəri girməyə cəsarət etməndilər. Amma Məhəmmədquluxan və Salihxan çadırı xəncərlə çırpıb və bir neçə nəfər içəri daxil oldu. Nadir şah yerindən atılıb Salih xanı görən kimi onu söydü. Qılıncı çəkib onu qıldı və onlardan ikisini qılıncı ilə vurdu. Bu vaxt ayağı çadının ipinə irişib yıxıldı və ayağa qalxana qədər Salih xan onun kürəyinə bir qılın sərbəst vurdu. O zaman Məhsen xan qaca gəlib əzəməti görlər qədər olan, güdrəti aləmə sığmayan Nadir şahı qətldirdi. Mənbələrim və tarixə ədəbiyyatın araşdırılması bütün aydınlığı ilə sübut edir ki, Nadirşah orta əsrlər hərbi tarixinin ən parlaq simalarından biridir. O, bəşər tarixinin Makedoniya İskəndəriyə, Əmi Teymur kimi sərçərdələrinin Asiya qaçı uğurlarını təkraran etərək özünə Asiyanın sonuncu böyük fatihi kimi bir ad qazandırmışdı. Sürətlə güclənməkdə olan Rusiya dövlətini onunla hesablaşmağa məcbur etdi. Hindistanı, Əfqanıstanı, Türküstanı fəth etdi və özünün yeni imperiyasını yaratdı. Lakin hər şey bir gecədə məhv oldu.